Əziz dəyərli insanlar, əziz xalqımız. Vaxt gördüyünüz kimi hər il ağır pəyə bürünüb, hər il qardı. Mən burdan bütün cəbhədə xidmət ediyən əsgər qardaşlarımı, zabit qardaşlarıma Cəlləbadray zonun kəndinə salam göndərirəm. Allah sizi qorusun. Azərbaycan əsgəri. Biz isti yerlərdə oturmuşuq, siz isə o soyuq sən gecərlərdə. Siz bizim keşiyimizi çəkirsiz. O qarlı havada düzdür, bizlər düşürük həyətə, əylənirik, qayıdırıq isti yenə peçin dibinə, isti yerimizə. Amma posta duran Azərbaycan əsgəri Allah sizi qorusun, haqqınızı halallayın bu millətə. İndi mən burdan bütün əsgərlərimizə, Kəlbəcərdə xidmət edən əsgərlərimizə, Zəngiləndə, Qubadlıda, Füzulidə, Ağdamda, Xan kəndində, Xocalıda, əsgəranda, Ağdərədə bütün sərhə boyunda bütün qar içində olan əsgərlərimizi buradan salamlayıram. Hər kəsə salamlar söyləyirəm. Allah sizi qorusun. Bütün əsgərlərimizi Allah qorusun. Posta duran əsgərlərimizi fərq eləməz, istər şəhər daxilində, istər səngərlərdə. Mən yenə də bir daha deyirəm. Cəlləbal rayon Zopun kəndindən sizləri salamlayıram. Allah ordumuzu qorusun. Allah millətimizi qorusun.